Komandir hazırlığı məşğələlərində əsas diqqət zabitlərin komandir keyfiyyətlərinin əsasını təşkil edən mənəvi-psixoloji dayanıqlığının qorunmasına və bölmələri idarə etmə bacarıqlarının təkmilləşdirilməsinə yönəldilib. Zabitlərə sıra, kəşfiyyat, taktiki, topografiya və rabitə hazırlığından məşğələlər keçirilib, bölmələrdə texnikalara mövsümi texniki qulluğun göstərilmə qaydaları çatdırılıb. Komandir hazırlığı məşğələlərinə cəlb edilmiş zabitlərin fiziki hazırlıq və müxtəlif ixtisaslar üzrə bilik və bacarıq səviyyələri yoxlanılıb. Məşğələlərin yekununda bildirilib ki, zabitlərin bölmələri idarə etmə vərdişlərinin təkmilləşdirilməsində, müxtəlif silah sistemlərindən və silahlanmaya yeni daxil edilmiş hərbi texnikalardan istifadə bacarıqlarında, məşğələ və təlimlərin keçirilməsi üzrə hazırlıqlarında müsbət nəticələr əldə edilib.